Deyirəm gözü yum batırsan, il də qurtarır. Deməyə day, noyabr ayındayıq, ujo da qurtarır. Bu gün sabahda 2026 girir. Baxma, sən yenə də gül alarsan da mənə yəqin. Yo, bu səfər tam fərqli. Hər səfərində belə deyirsən. Amma fərqli olan gülün rəngi və sortu olur. Yox, yox, bu səfər elə hədiyyələr almışam ki, xəcalətindən qəbul eləyəcəksən. Yaman iddialı danışırsan ha. Nədir olma sən aldığım corabların qısasını çıxırsan? Şaxta baban torbasını tikdim. Nə əlaqə? Şaxta baba, şaxta baba, şaxtadır. Hər həftə bir marketlər, al qazan bayram, eylə bol şanslar, ətrafdadır. Bunlar nədir belə? Bir dəqiqə, sən kimsən? Lazım. Hardasan? Gəl bura görüm. Ay qız, ay qız, biabır eləmə, mənəm, narahat olma. Mənə cavab ver görüm. Sən pulun yox idi özgə sıfat. Sən bunları hardan almısan, hə? Bir marketdə böyük fürsət var. Erkən alış edənlər təkcə hədiyyələrini almırlar. Böyük fürsətlərdən yararlanıb hədiyyə qazanmaq şansı əldə edirlər. Yəni? Yəni hər 10 manata görə bir şans, ilk alışa görə əlavə 10 şans. Səhfil məntəqəsindən götürəndə 10 şans qazandım deyədir bu hədiyyələr. Ah, necə də şanslısan mənim canım sevgilim. Elə bu? Və son olaraq ən böyük uduş sürprizdən mənzil udma şansımız var. Day dinən ki, qohum əqraba partlayacaq ki paxıllığından. Danağaraq, onlar da qoşular. Qoşulsun da. Bu bağlanmadı. Niyə bağlanmadı?